Sağlam qadın sağlam ailə deməkdir. Sağlam ailə isə cəmiyyətin özəyidir. Xanımları narahat edən ginekoloji problemlər, onların səbəbləri, həlli yolları haqqında həftə içi hər gün saat 16:00-da Qadın Məsləhətxanasında söhbət açacağıq. Bizimlə qalın, sağlam olun. Vaxtınız xeyir. Medical Media'nın YouTube, Instagram və Facebook səhifələrində canlı yayında yenə sizinlə birlikdəyik. Qadın Məsləhətxanası verilişinə baxırsınız. YouTube kanalımıza abunə olmağı unutmayın, onu da qeyd edeyim. Qadın Məsləhətxanasında həmişə olduğu kimi qadın sağlamlığından danışarkən bugünkü mövzumuz əlavə bir maraqlı mövzudur. Niyə görə? Çünki qadının sağlamlığının bir psixi tərəflərindən danışacağıq. Amma nədən asılı olan? Qadın menstrual siklindən, qadın hormonlarından asılı olaraq qadın psixikasının dəyişikliklərindən, həm normada, həm xəstəliklərdə bu dəyişikliklərdən danışacaq. Qonağımız da əlbəttə ki, çox maraqlı bir mütəxəssis, əlbəttə ki, psixiatr doktor Əziz Mustafayevdir. Hoş gəlmişsiniz, Əziz doktor. Təşəkkürlər, salamlar hər kəsə. Həqiqətən də çox aktual mövzudur. Nəyə görə? Ümumiyyətlə, qadınlarda bir sıra səbəblərdən həm depressiv, həm təşviş əl arasında nevrotik deyilən pozuntular kişilərlə müqayisədə haradasa iki dəfə daha artıq rast gəlinir və bunun səbəbləri haqqında veriş boyu yəni məlumat verəcəyik və izah edəcəyik hansı niyansları diqqət etmək lazımdır. Bəlkə bizdən, yəni biz kişilərdən iki dəfə artıq hormonlar var. Ona görə biz bir hormonla bir təhər idarə edirik, testosteronla, kişi cinsiyyət hormonlarıyla. Qadında iki cinsiyyət hormonu var. Estrogen və progesteron. Özü də ikisi birdən də ifraz olunmur. Əvvəl estrogenin növbəsi gəlir, sonra progesteronun növbəsi gəlir. Bir də menstrual siklinin sonunda hormonsuz dövr var. Beləliklə, ən azı bir üç dövrün bir-birini əvəzləməsi şəkildə gedirlər. Bu, həm bunu aylıq, yəni mən öz şəxsi müşahidəmdən bir ginekoloq kimi deyim, həm aylıq olaraq görürük, amma bir də qadın həyatının belə dönəmləri var. Hələ menstruasiyayı görmədən öncəki dönəm var, yeniyetməlik dönəmi var. Ondan sonra ən çox bizə qadınlar şikayətlə müraciət edir perimenopozal dövrdə, klimaksdan öncəki dövr. Daha çünki yavaş-yavaş hormonlar azalır, bütün bədəndə istər nevrotik, istər psixiatrik dəyişikliklər, daha doğrusu bədəndəki hormonal düzənin dəyişməsi, yenidən qurulması deməyim, çatışmazlığı ilə əlaqədar bu tip dəyişikliklərlə bizə müraciət edirlər. Yəni bizim xanımlarımız, mən bilmirəm, birincili nevroloqa və yaxud psixiatra müraciət edirlər, yoxsa yox. Yəni hətta nəinki psixi səbəblərdən, hətta bir qan təzyiqinin yüksəlməsinə görə, əgər periklimakterik dövrə dənk gəlirsə, biz ginekoloqlara müraciət edirlər. Əlbəttə ki, hormonların rolu var. Biz bir hormon əvəzedici terapiya anlayışımız var. Amma mütləq mən öz xəstələrimi elə yönləndirirəm və üzümü tutub xanımlarımıza da məsləhətimi bildirirəm ki, mütləq bir psixiatra müraciət etməkdə fayda vardır. Verilişimizin əsas mövzusu xüsusilə bu klimaks ətrafındakı dövrdən olacaq. İndi sizi dinləyək, hazır qonaq kimi dəvət etmişkən. İlk öncə nəyi anlamaq lazımdır? Aha. Yəni, səsləndirdiyim kimi o iki dəfə çox olmasının səbəbləri depressiv və təşviş pozuntularının o cümlədə hormonal sferada fərqlərin olması ciddi önəm kəsb edir. Amma xüsusilə də önəm kəsb edən məqam psixososial sferada olan ciddi fərqlərdir kişi və qadın arasında. Xüsusilə də Azərbaycan cəmiyyətində haradası həm cinsiyyət sferə münasibət biraz fərqlidir, yəni ayıb anlayışı var. Həkimə müraciət də o cümlədən bir xoşa gəlməz hal kimi qəbul olunur adətən. Yəni, şükür ki, son dönəmdən bu dəyişir. Və eyni zamanda qadının cəmiyyətdəki rolu, qadının təsiri, onun sosial güvənlik olmasının böyük rolu vardır. Çünki risk faktorlarını dəyərləndirsək, depressiya və təşviş pozuntunun əmələ gəlməsini, xüsusilə depressiyanın. Bu, təsiri olmayan, adətən maddi durumu sıxıntı olan qadın, ailə düzəyi sıxıntı olan qadın, çox sayğı uşaqları olan qadın və maddi təminatı təhlükəsizlik hissi olmayan qadın, hansı ki, işləmir və ailədən, yoldaşından ciddi şəkildə asılıdır və bu qəbirdən sıxıntılar, psixososial sıxıntılar artıq qadını
depresiv pozuntular və təşviş pozuntuları qarşısında daha zəif qoyur. Və ilk olaraq bunu anlamaq lazımdır. O ki, qaldı ki, dediyimiz mövzuyə, yəni premenstrual və menstruasiya zamanı olan sıxıntılar və preklimakteri və klimaks zamanı olan sıxıntılar, bu artıq qadınların tam xas bir haldır, məhz hormonal düzey ilə bağlı. Nəyə önəm vermək lazımdır? İstənilən halda, o premenstrual dönəmdə, demək olar ki, istənilən qadının müxtəlif hissiyatlar olacaq. Yəni, daha çox birisində fiziksel şəkildə, yəni fiziksel isti gələcək, biraz narahatçılıq olacaq, ağrı hiss olacaq. Bir hissəsindən daha çox psixoloji sıxıntıların artıq olması, həyəcan hissi, yüngül yoxu pozuntusu, biraz daha qızıqlı olmaq. Ancaq bu istənilən halda pozuntu deyil və məhz bu klimaks menstruasiya önü bir sindrom sayılır və adətən müalicəyə ehtiyac olmur. Və haradasa qadınların 50-70%-ində davamlı şəkildə rast gəlməyəcək. Amma bir qrup qadında haradasa ümumi kütlənin 5%-nə yaxınında artıq premenstrual disforik pozuntu haqqında danışmaq olar. Disforiyada yəni, adətən tutma şəkilli davam edən, stabil şəkildə olan, amma ara dönəm daha qabalıq olan, amma çox güclü səviyyəyə çıxmayan bir qıcıqlanma şikayətləridir, yəni qıcıqlıq, narahat olmaq şikayətləridir. Bu artıq pozuntudur və məhz menstruasiya önü sindrom olan qadınlarda bunun olma ehtimalı çox yuxarıdır və buna önəm vermək lazımdır. Ən əsas nəyə görə? Məhz premenstrual disforik pozuntunun olması qadınlarda irəlidə depressiya və təşvi pozuntusu olmaq ehtimalını artırır və xeyli dərəcədə artırır və bunu göz önünə almaq lazımdır. Yəni, bir həkim, xüsusilə də psixosağlamlıq sferasının mütəxəssisi, qadından anamnez, məlumat topladıqca həyat hekayəsi barəsində buna önəm verməlidir. Çünki artıq bir irəlidə proqnozun verilməsinə təsir edəcək. Bu pozunluqlardan əlbəttə ki, biz daha çox sadə dildə eşitmək istəyirik tamaşaçılarda. Amma yenə də bir tibbi bir təsnifat verə bilsək, konkret müəyyən bir xəstəliklər varmı? Həm biz ümumi həkimlər, ginekoloqlar, həm də tamaşaçılar, xanımlar özləri nələrə diqqət eləməlidir bu dövrdə? Hansı halda artıq ciddi psixiatrik bir pozunluqdan şübhələnib psixiatra müraciət eləməlidirlər? Çünki bu sual nəyə görə verirəm? Biz xəstələri şərti 3 qrupa bölə bilərik. Birinci qrup bu ideal qrupdur, hansı ki, özündə ən ufaq, ən xırda bir yuxu pozğunluğunda mı deyim, yaddaş zəifliyində və yaxud hər hansı bir narahatçılıqda, hətta bəzən heç bir narahatçılığı yoxkən, rutin kontrol şəklində gedib psixiatra müraciət edir. Bu, necə dediyim kimi, ideal bizim cəmiyyətdə bəlkə tək-tük görülə bilən bir insan tipidir, pasiyent tipidir psixiatrik baxımdan. İkinci bir qrup hansıdır ki, özündə bu tip dəyişiklikləri hiss etdiyi zaman psixiatra müraciət etməyə çəkinir, sizin dediyiniz kimi ayıb sayılır və daha çox nevroloq axtarır. Üçüncü qrupdakı nə olursa olsun, bunu sanki elə belə də olmalıymış kimi, bütün dərdi, səri, öz şəxsi problemi kimi qəbul eləyib, heç kimə demir, özünə qapanırmı ya artıq necə reaksiya verirsə. Ona görə həm biz həkimlər, yəni psixiatr olmayan həkimlər, həm xanımlarımız, hansı hallarda birbaşa həkimə, psixiatra müraciət etməlidirlər və yaxud biz xəstəni sizə yönləndirməliyik? Hansı bunu, əlamətlər deyim? Bunu təkcə qadınlar üzərindən deyil, ümumi psixi sağlamlıq üzərindən izah etmək daha məntiqlidir. Çünki sxem eynidir, yəni taktika. Depresiv sıxıntılar, yəni hər bir insanda qısa-qısa dönəmlər bir kədərlik, yoğunluq, həvəssizlik ola bilər və ya hər hansı situasiyada kəskin həyat dəyişkənliyi, stres faktoru, yaxın insanın itirilməsi kimi hallarda bu daha da uzun dönəm ola bilər. Təşviş pozuntularına isə danışdıqda, yəni bu sferada hər birimiz təşviş keçiririk və keçirməliyik də. Bu, biz üçün çox önəmli bir histir. Özümüzü qorumaq, həyatımızı qorumaq, maddi istiqamətdə özümüzü qorumaq üçün.
burada önemli faktör bunun idare olunmaz ve mani olacak seviyede aha olmasıdır. Yani hem iş sferasında, hem şahsi hayat sferasında, hem təsir, hem istirahat davamı mani olmaq. Yani eyni zamanda da kadınlarda da premenstrual pozuntulardan söhbət gedirsə eyni taktika. Yani artık bu kadın tarafından hiss olunursa mani olur veya kadın bunu hiss etmirsə ama yaxınları artık hiss edir ki həmin dönemdə kadın artık çok ciddi seviyede veya idare olunmaz seviyede bir narahatsızlığa keçirirsə artık bu həkimə müraciət için bir əsasdır. Aha, aydındır. Bu perimenopozal dövrlə əlaqədar əlavə edə biləcəyiniz bir şey var mı, yoxsa biz başqa dövrlərə də keçə bilərik mi artıq? Siz bunu düşünürkən mən bir sual da vermək istəyirəm. Biz perimenopozal dövrdə və ya postmenopozal dövrdə, yəni klimaksa girdikdən sonra, ümumiyyətlə bir tamaşaçılar üçün bir izahatı verim. Qısaca klimaks nə deməkdir? Yəni qadın cinsi hormonları artıq ifraz olunmur. İfraz olunmadığına görə bədənin bütün sahələri, o cümlədən psixikası, hormonsuz qalır və müəyyən dəyişikliklər baş verir. Baxmayaraq ki, klimaks fizioloji bir haldır. Və biz ginekoloqlar bu halın, bu fizioloji halın, sizin dediyiniz kimi, xəstənin həyatın fəaliyyətini məhdudlaşdıran əlamətlərini aradan qaldırmaq üçün müəyyən dərman vasitələrindən istifadə edə bilirik. Fizioloji hal olsa da bir istibasma kimi bir dözülməz bir şikayətə gətirib çıxara bilir. Ondan sonra bir sümük əriməsi kimi, osteoporoz kimi ciddi bir somatik problemə gətirib çıxara bilir. Və bunları aradan qaldırmaq üçün biz çatışmayan hormonu hormon əvəzici terapiya kimi veririk. Həm indi əlavə etmək istədiklərinizi deyərkən mənim bu sualıma da cavab verməyiniz mənim üçün maraqlıdır bir ginekoloq kimi, həkim kimi. Hormon əvəzici terapiyanın psixika üzərində, düzdür bizim cəmiyyətimizdə hormon əvəzici terapiya elə də yaygın deyil. Çünki bizim insanımız istibasmaya dözür, osteoporozu başqa vasitələrlə müalicə edir ki, müalicəsi də var. Amma hormon qəbul etməyə biraz qorxu ilə yanaşırlar. Ona görə, amma yenə də qəbul edən pasiyentlərimiz olur. Hormonun əvəzici terapiyanın bir müsbət dəyişikliklərini görürsünüzmü? İlk olaraq bu mövzumuzu bitirərək, aha, o klimaks menstruasiya ətrafı sıxıntılar barəsində, bu sıxıntıları ayrı-ayrıca dəyərləndirmək düz deyil. Çünki əgər qadında daha öncə, klimaks öncəsi, daha gənc yaşlarda premenstrual disforiya pozuntu olubsa, hamiləlik dönəmi və hamiləlik sonrası depressiya olubsa və ya ümumiyyətlə hər hansı emosional sferanın sıxıntıları olubsa, depressiya və təşrif pozuntusu, onun irəlidə klimaks dönəmində psixi pozuntulardan və gərginlikdən əziyyət çəkmək ehtimalı daha yuxarıdır və bu bir ox kimidir. Yəni ona görə də bu mütləq nəzərə alınmalıdır. O ki, qaldı ki, hormon əvəzləyici terapiyanı, mən bunun ən böyük örnəyini harada görürəm? Yəni, klimaksın iki forması var. Bir fizioloji proses kimi. Bəli. Və bu uzun dönəm keçir. Və bu qadına, sanki adaptasiya olur orqanizmə. Qadına şans yaradır ki, buna adaptasiya olsun. Aha. Düzdür, bir hissəsində, haradasa 30%-ə qədərində müxtəlif dərəcədə özünü göstərən psixi pozuntu əlamətləri özünü göstərəcək. Əsas burada nüans, mənim gördüyüm, məhz belə deyək ki, kəskin klimaks. Bəli. Uşaqlığın və ətraf orqanlarının xaric olunması zamanı mən özünü göstərir. Mən onu soruşacaqdım, yaxşı ki, özünüz dediniz. Nəyə görə də bunu görürəm? Tez-tez rast gəldiyim bir haldır ki, və təəssüf olsun ki, həkim yoldaşları tərəfindən bir gözdən buraxılan haldır. Çünki bu qədər böyük qadın sağlamlığı üçün əhəmiyyətli olan orqan tam çıxarılır və xüsusilə hormonal önəm alın. Və əvəzləyici terapiya olunmadığı sürədə hətta aparılan o psixi pozuntulara qarşı müalicənin effekti çox aşağı olacaq. Mən bir şəxsi müşahidəmi istəyirəm danışım sizin üçün. Yavaş-yavaş fizioloji şəkildə klimaksa girən qadınlarda biz istibasma şikayətlərinə qarşı hormon əvəzici terapiya, müalicə təklif etdiyimiz zaman %100-ə yaxın mı deyim, %95 mi deyim, bundan imtina görürük. Yerdə qalan hissəsi də müalicəni qəbul edənlər də bir müddət qəbul edib tez bir zamanda buraxırlar müalicəni, yenə də dərmandan qorxduqlarına görə ki, ehtiyac yoxdur qorxmağa. Halbuki bu dərmanlar illərlə istifadə olmalıdır. Çünki dərmanı buraxandan sonra şikayətlər yenidən başlayır. Amma baxmayaraq ki,
özbaşına klimaksa girenler, derman müalicəsini qəbul eləmək istəmirlər. Kəskin şəkildə klimaksa girənlər, dediyiniz kimi əməliyyatlardan sonra, yumurtalıqların çıxarılma əməliyyatından sonra klimaksa girənlər sanki məcbur olurlar. Bir bu baxımdan, yəni hamısı, demək olar ki, hamısı müalicəni qəbul edir. Müalicədən imtina edən çox az-az görürük hormon müalicəsini. Bu, hər halda prosesin kəskinliyi ilə və kəskinliyinə bağlı dözülməzliyi ilə əlaqədardır. Siz bunun psixiatrik cəhətdən bir qismən izahını verdiniz, istəsəz əlavə də eləyərsiniz. Bir də, bəlkə də bir tərəfdən bunu sanki əməliyyatdan sonraki bir müalicə, postoperativ bir müalicə tərzi kimi qəbul edirlər. Yəni, bu mənim şəxsi müşahidəmdə, sizin də fikriniz mənim maraqlıdır bu baxımdan. Məncə eynidir, həqiqətən də. Eyni mənzərəni qalxanvarı və sıxıntılarını görəcəyik. Qadınlarda təşviş və depresiv pozuntuların daha artıq olmasının səbəblərindən biri də qalxanvarı və sıxıntılarının qadınlarda daha çox olmasıdır. Bu, ona gətirib çıxardı ki, qalxanvarı və sıxıntıları olan insanlarda ümumiyyətlə depresiv təşrif pozuntuları miqdarı 40-50%-ə qədər daha çox olur. Və yenə də, əgər orada sırf hormonal səviyyədə pozuntu varsa, çox vaxt məsuliyyətsiz yanaşma az deyil. Harada ki, tam əməliyyat keçirilib, yəni xaric olunur, orada davamlıq daha çoxdur. Böyük ehtimal ki, həm pasiyent məsuliyyət hiss edir ki, orqan yoxdur, bəli. Həm də həkim tərəfində, həkim də buna daha bir ciddi başa salır. Yəni, belə deyə də, pasiyent anlayır ki, bu orqan yoxdur. Funksiyası yoxdur, yəni boşluq hissi var və buna görə də daha məsuliyyətli, daha dinqiyyətli yanaşır məsələ müalicəyə, hormon əvəzləyici müalicəyə. Bir də bir məsələ mənə maraqlıdır. Bu əməliyyatlardan danışmışkən, bəlkə də bu indi hormonal çatışmazlıqlarla çox da dəyişikliklərlə əlaqəsi yoxdur. Çünki uşaqlığın çıxarılmasına qadınların münasibəti. Mən bilmirəm bu xanımları necə onu izah edim ki, uşaqlıq hormon ifraz edən bir orqan deyil. Uşaqlığın tək vəzifəsi uşaq daşımaqdır. Və biz yumurtalıqları saxlayıb uşaqlığı çıxartdığımız zaman hormonal sferəyə heç bir şəkildə təsir etmirik. Bir qadınların çoxusu bunu uşaqlığa sanki sitayiş edir. Ya da uşaqlıqla əlaqədar bir şey deyil. Orqanizmin bir hissəsi olduğuna görə. Bunun bir psixiatrik tərəfi varmı? Əlbəttə var. Əgər, yəqin ki, ümumiyyətlə təkcə uşaqlıq məsələsi deyil. Ümumiyyətlə bir post-operativ psixiatriya deyən bir sahə var. Yəni, əməliyyat olan xəstəyə psixiatrik yardım. Bu baxımdan. Bunu iki istiqamətdən dəyərləndirmək olaraq. Tip və biraz mifrər səviyyəsindən. Bəli. Əgər mifrərdən dəyərləndirsək, çox daha da öncə illəri, məsələn, ədəbiyyatın və ya abidələrinə baxsaq, cinsiyyət orqanına bir sitayiş səviyyəsində bir yanaşma var, məsələn, qadın uşağına, kişi cinsiyyət orqanına, yəni bir yanaşmalar var, yəni bu bunun təsiridir. Cinsiyyət yəni, instinktiv səviyyədə, həyatı vacib üzv kimi baxmaq. İnstinktiv olaraq hissiyyat var ki, bu, çünki nəsir artırma üçün, güc hissiyyatı üçün. Tibbi olaraq dəyərləndirildə isə, bəli, yəni həqiqətən də həm pre-op, həm post-op vəziyyətdə dəyərləndirmə aparılmalıdır. Hətta bunun daha rahat yolu, məhz pre-op dönəmdə standart hər hansı bir depresiv təşrif pozuntu testlərinin verilməsidir və pasiyentin ümumi anamnezin dəyərləndirilməsidir ki, onda təşviş depresiv pozuntular ehtimalı varmı. Və ya sonraki epizod, uşaq dünyaya gətirəndən sonra depresiyanı dəyərləndirmək üçün bizim standart Edinburgh şkalamız var. 10 sualdan ibarət sadə sorğulama şkalasıdır depresiya üçün. Və orada sualların, uyğun balların yığılması artıq xanımda depresiyanın olmasından ciddi xəbər verir və artıq biz onu dəyərləndirə bilirik. Təəssüf ki, bizim cəmiyyətdə bunu hələ də reallaşdırmaq istədiyimiz səviyyədə deyil, xeyri geri qalır. Bu da yəni ümumi bir faktor deyil, çox sayı faktorların nəticəsindədir. Doğuşdan sonraki dövrə əlbəttə ki, dediyiniz kimi ən önəmli bizim üçün, bir ümumiyyətlə səhiyyə sistemi üçün dövrdür. İşin həm somatik tərəfi, həm də əlbəttə ki, psixiatrik tərəfi. Baxmayaraq ki, psixiatrik tərəfini biz həmişə 2-ci, 3-cü, 4-cü pulaqına yanlışlıqla buraxırıq, hətta biz həkimlər də, hətta biz ginekologlar da. Bu barədə biz daha əvvəlki verilişlərimizdə danışmışıq, amma mütləq bu verilişin sonuna doğru yenə toxunarıq, çünki vacib bir mövzudur. Mənə bu bizim qadın
həyatını biz hormonal yenidən qurmalara görə bir neçə dövrə ayırsaq, ən önəmli dövrlərdən biri də biz qadın cinsi hormonlarının tükəndiyi dövrdən danışdıq. Amma bir də onların işə salınma dövrü var, yəni yeniyetməlik dövrü. Ki, yeniyetməlik dövrü düzdür. Bizə psixiatrik şikayətlərlə müraciət etmirlər qızlar. Bizə adətən analar gətirir qızlarını menstrual düzənsizliklərlə, yəni bizim sahəmizə aid şikayətlərlə. Amma bir məsələni də bilirik ki, bir bu keçid dövrü anlayışı var. Bütün valideynlər bu övladlarında müəyyən psixi dəyişikliklərdən daim şikayətlənirlər öz aralarında. Bunun işin ginekoloji aspektdən, daha doğrusu ginekoloji hormonlardan asılı olan nöqteyi nəzərdən, nəsə deyə biləcəkləriniz var mı? Əlbəttə ki, böyük rolu var, o cümlədən də yəni, oğlanlarda. Yəni, bunu ayırmaq biraz düz deyir. Yəni, sadəcə hər cinsə uyğun bir tərzi vardır. Və ən əsas burada sıxıntı hətta həmin dəyişkənliyin olması deyil, məhz ailə tərəfindən bunun izah olunmamasıdır. Yəni, düzgün başa salındığı nə baş verir, nəyə gətirib çıxaracaq, məsələn, o emosional oyanırıq, o küsəgənliyi, əsəbiliyin olması, əgər valideyn tərəfindən, məsələn, əgər xanın anası tərəfindən başa salınır ki, bu adətən belə ola bilər, hələ ki, sən formalaşırsan, düzənə düşməyib, daha səbirli olur. Bu tipdən əgər izahlar olursa, mexanizm tam izah olunursa, əlbəttə ki, çox daha rahat olacaq. Yox olmadıqca, nəzərə alsaq ki, zaten yeniyetmə dövrü psixi pozuntuların bir qabarması üçün, bir üzə çıxması üçün zaten bir risk dönəmidir. Ona görə də həmin dönəmdə bunun izah olunmaması, yəni də fəsadı gətirib çıxardı. Çünki insan biraz da vəziyyətinə tənqidsiz yanaşır. Zaten yeniyetmədir. Yəni, çox enerjili, çox emosional. Həmişə deyirəm ki, yeniyetmə fiziki və əqli olaraq böyük insandır. Psixi durum olaraq hələ də uşaqdır. Yəni, çünki o həm fiziki qabiliyyətlərin, həm əqli qabiliyyətlərin idarə etməyi hələ də öyrənməyib. Və bunu öyrənmək üçün izah olmalıdır. O zümrədən də yeniyetmə xanımlarda baş verən dəyişiklik mütləq izah olunmalıdır. Ya dərs səviyyəsində zaten yoxdur zaten və böyük ehtimal ki, olmayacaq da bizim yanaşmanı. Ən azından ana tərəfindən, bacı, xala, kimsə tərəfindən bu izah olunmalıdır ki, nədir? Bunun olunması çox şey dəyişir. Əlbəttə ki, cinsi tərbiyə, yəni dediklərinizdən əlavə olaraq mı deyim, onun sözünüzün qüvvəti olaraq mı deyim, cinsi tərbiyə, qadının öz fiziologiyasını bilməsi, ümumiyyətlə insanın öz fiziologiyasını bilməsi vacibdir. Bir tamaşaçı sualı var. Xanım deyir ki, 49 yaşım var, hormon əvəzedici terapiya alıram və vitamin D3 alıram, yəqin ki, kalsium da alır. Sümük ərməsinin qarşısını almaq üçün. Heç bir şikayətim yoxdur, bunu davam etdirim mi, etdirməyim mi? Əslində, ginekologa mənə aid sualdır. Əslində, hormon əvəzedici terapiyanın davam etdirilməsi ilə əlaqədar yanaşma belədir. Müalicəyə müəyyən aralar veririk biz, ildə bir ay, iki ay. Şikayətlər davam edirsə, istibasmalar olursa, müalicəni davam elətdirmək məcburiyyətində qalırıq. Əgər olmursa dayandıra bilirik. Bir məsələni də qeyd edim ki, hormon əvəzedici terapiyanı dayandırmaq olar, amma sümük əriməsi baxımından kalsium və vitamin D-ni qəbul etmək hər zaman məsləhətdir. Sümük əriməsinin dərəcəsini ölçmə metodları da vardır. Bu şəkildə dəyərləndirib də qərar vermək mümkündür. Və bu məsələdə biz fiziki müalicə mütəxəssisləri ilə və ortopedistlərlə birlikdə çalışırıq, həmçinin həmin müayinə metodlarını tətbiq edən mütəxəssislərlə. Biz qadın hormonlarından danışdıq və qadın psixikasının hormonlardan asılı olaraq dəyişikliyindən danışdıq. Bugünkü əsas mövzumuz budur. Menopauzadan, klimaksdan danışdıq, yeniyetməlikdən danışdıq. Mən istərdim bir neçə kəlmə reproduktiv dövrdən də, yəni bu hormonların normal işlədiyi dövrdən də danışaq. Çünki bu sözü son vaxtlar tez-tez işlədirik maariflənmənin artması ilə əlaqədar. Bir qadın əgər əsəbidirsə, deyir ki, məndə premenstrual sindrom var. Mən istərdim bu sindromun tanımlamasını, tərifini həm biz mütəxəssislər özümüz üçün, həm də tamaşaçılar üçün biraz aydınlaşdıraq. Nədir psixiatrik baxımdan premenstrual sindrom və hansı halda biz onu ciddi xəstəlik kimi qəbul etməliyik, hansı halda psixiatra müraciət etməliyik? Ümumiyyətlə, premenstrual sindrom və premenstrual disforiya pozuntu haqqında artıq bir ciddi münasibət, tibbi anlayışlar
keçən əsrin 30-cu illərindən başlayıb və dönəm-dönəm artaraq artıq 70-ci illərdə artıq bir ciddi diqqət olunur və araşdırmalı artıq bir üst səviyyəyə qalxır. Həmin dönəmlərdə premenstrual disforiya pozuntu depressiyanın daxilindən ona bir pozuntu kimi qəbul olunurdu, bir haşiyələrdən kimi, qollar kimi. Artıq son 10 ildə artıq ayrıca bir diagnoz kimi qəbul olunub. Yəni, əlbəttə ki, depresiv istiqam mətan olan, amma ayrıca bir diagnozdur və həkim bunu təyin edə bilər. Dediyim kimi, premenstrual sindrom qadından böyük hissəsində rast gəlinən menstruasiya önü və zamanı olan xoşagəlməz hissiyyatlardır. Həm fiziki, həm psixi sferada olan. Psixi sferada əsas özünü göstərən həyəcanlılıq, qıcırlamanın atması, əhval-ruhiyyənin dəyişmələ və ya aşağı olması kimi hallar. Bura yarımçıq şəkildə ağrını da daxil etmək olar, çünki ağrıda hər zaman bir psixoloji nüansları vardır. Amma önəmlisi olan həmin dönəmdə olması və idarə olunan səviyyədə olmasıdır. Ona görə bu sindrom pozuntu sayılmır. Amma ehtimalını artırır. Premenstrual disforik pozuntu zamanı isə artıq həmin dönəmdə yenə davam edir. Başqa dönəmlərdə yoxdur və ya çox azalır. Və idarə olunma səviyyədədir. Yəni, həm yaxınlar tərəfindən, həm xanının özü tərəfindən hiss edir ki, artıq hiss olunmur. Mənim bir çox sevdiyim sual var xanımlar ki, bəs menstruasiya dönəmi və ətrafı çox daha qızılı olmursunuz. Və adətən cavablardan biri, heç fikir verməmişəm. Yəni, o deməkdir ki, olmur. Yəni, adam bunu hiss etmirsə, qalan sualdan aydındır ki, xanımda ciddi bir sıxıntı yoxdur. Yəni, özü vəziyyətini anlaya biləcək insanı və deyir, yox, hiss etməmişəm, yəni yoxdur. Yəni, bunu hiss edən qadınlar adətən hiss edir ki, həmin dönəm çox narahat olur. Bunu nəyə bənzətmiyor? Eyni panik ataka. Yəni, panik ataka bir dəfə yaşayan insan onun nə olduğunu hər zaman yadda saxlayacaq. Premenstrual disforik pozuntu da eynidir. Yəni, həmin o menstruasiya dönəmi, həmin o gərginliyi, idarə olunma səviyyəni yaşayan qadın bunu unutmayacaq və biləcək ki, həmin dönəm var. Aydındır. Və artıq, yəni demək istəyirsiniz ki, özü o ehtiyacı hiss edəcək ki, ən azından bir ginekoloqa müraciət etməklə iş bitməyəcək, bir psixiatra müraciət etmək lazımdır. Özü hiss etməyə də bilər, ən azından yaxınları tərəfindən bu olunacaq. Yəni, bu istənilən halda hiss olunacaq, mümkün deyil bu olunmasın. Doktor, ben sizinlə söhbət edərkən, ümumiyyətlə bir çox psixiatr dostumla söhbət edərkən bu qənaətə gəlirəm həmişə, hansı məsələdir. Biz bütün həkimlər üçün bir xəstə yaxını anlayışı var. Və həm xəst və ümumiyyətlə xəstə yaxını deyəndə, yəni xəstəyə təsir edən bir mühit, sosial mühit anlayışı var. Amma psixiatriyada bu çox daha önəmli olduğunu hiss edirəm və psixiatrların həm xəstə yaxınlarına, xəstə yaxınları ilə söhbətə və o mühitin təsirlərini nəzərə almaqda daha diqqətli olduğunu görürəm. Ona görə ümumi olaraq bütün bu hormondan asılı vəziyyətlərdə istər postmenopozal olsun, istər menarx dövründə olsun, istərsə də premenstrual sindromda, hətta zahalıq psixozunda da ki, birazdan vaxt qalsa biz danışarıq. Belə hallarda sizin xəstə yaxınlarına və ümumiyyətlə sosial mühitdən gözləntiləriniz nələrdir? Və yaxud bir mesaj olaraq bir şey verə bilərsiniz. Sosial güvəndən gözləmiş. Çünki söhbətin əvvəlində bunu qeyd elədiniz özünüz. Yəni, hər birimizə aiddir bu. Stabil, qayğılı həyat şəraiti. Yəni, anlanılmaz qayğının olması və bu qayğı həm mənəvi, həm maddi səviyyədə olması, dəyişkənliyən anlanılması, yəni, kişi özünün bir spesifik nüansları vardır, qadının özünün spesifik nüansları vardır və qarşılığı bunun anlanılması, kənar müdaxilənin qarşısının alınması, yəni Azərbaycanın təəssüf olsun, böyük səviyyədədir və bir şeyin də önəmli məqamı var ki, xüsusilə də əgər danışırıq ki, ailə həyatı və kişi-qadın münasibətlərində, çünki bunun rolu hədsiz böyüdür, dəyişkənliyin anlanılması, qadın örnəyində bunu görür ki, yaş dönəmləri dəyişdikcə qadın həm fizioloji dəyişir, həm psixi də dəyişir. Və buna uyğun da dəyişkənlik olmalıdır onun həyatında, psixi həyatında, yəni mühitində və sosial həyatında. Əgər bunlar yoxdursa, əgər yenə də ona 60 yaşlı qadına, 30 yaşlı qadın kimi münasibət bəsləmək düz olmayacaq. Və bu önəmli o məqamdır. Yəni, hər birimizin güvənli, rahat və qayğılı bir şəraitə ehtiyacımız var. Xüsusilə də qadınlar buna biraz da daha həssasdır. Çünki burada bir
qəbul olmuş, onların bir spesifik özlərinə məxsus bir həyat baxışı var. Bizdə kişilərdə bir fərqdir. Bunun da böyük rolu var. Yəni biz daha çox artıq qədimlərdən hətta deyərdim bir genetik səviyyədə bir bayra meyri idisə, qadın hər zaman ayrıya, uşağa meyri biraz daha qoruyucu mövqedədir və onun qoruyucu mövqeyinin ciddi təsiri var. Doktor, tipik Azərbaycan kişisinə xas bir sual verəcəm sizə. Həddindən artıq qayğının mənfi təsiri ola bilərmi? Əlbəttə. Mən ən çox rast gəldiyim nüanslardan biri, məsələn, uşaqlar gətirirlər 5 yaş, 4 yaş, 6 yaş. Ümumiyyətlə, uşaq psixiatriyasının bazis prinsipi odur ki, ilk valideyn dəyərləndirəcək. Yəni, böyük ehtimal, əgər ciddi orqanik nədən yoxsa, valideynlə bağlıq ehtimalı çoxdur. Çox nədənlərdən biri hiperapekanın, çox daha düzgün ehtimal, yəni kontrolun, qayğının çox olması nəyə gətirib çıxardır? Çünki həmin o qayğının çox olması uşağın bir şəxsiyyət kimi formalaşmasına və psixi formalaşmasına mane olur, hətta fiziki. Və nəticədə uşaq davranmış şəkildə anadan asılıdır və artıq ana istəsədir ki, ağıl səviyyəsində, yəni məntiq səviyyəsində ki, uşaq daha sərbəst olsun, şüur altında sırf instiktlər səviyyəsində bu alınmır və qadın hər zaman övradını buraxmaq istəmir və hətta böyük yaşlarda. Bunun çox qəşəng örnəyi var. Tədqiqatlar göstərir ki, qadınlar kişilərlə müqayisədə övqatdan daha uzun dönəm və ya daha çətin üzgüçülüyə öyrədirlər. Çünki həmin o çəkingənlik mane olur. Və ya başqa bir nüans, oğlanların kişilərin tərbiyyəsində atanın rolu nə qədər azdırsa, o qədər böyük ehtimalla onun irəli addımlarında bir çəkingənlik olacaq. Çünki yenə də həm yanaşma tərzi var. Çünki istənilən halda bizim həyat baxışlarımıza fərq var və hər bir cinsə özünə məxsus bu yanaşmanın olması onun həyat yoluna müsbət verir. Çünki əgər qadın kişiyə məxsus davranış olacaqsa, yəni evdəki qayğı olmayacaq övlad yetişdirilməsinə, xüsusilə o ikinci dönəmlərdə ki, hansı uşaq çox əlacsızdır yeni dünyaya gələn, orada o qadının qayğısı olmasa ananın uşaq, yəni şansı yoxdur yaşasın. Amma irəlidə artıq o kişinin bir qətiyyəti olmasa uşaqların tərbiyəsi və ya hər sıxıntıya həll olunması, xüsusilə oğlan uşaqlarının. Burada fərq olacaq. Yəni, ona görə də həmin o ailədə valideynin rolu və o rolun bölüşdürülməsi çox önəmlidir. Çox sağ olun, önəmli sosial mesajlar da verdik. Bu hormonal dəyişikliyə bağlı qadın psixikasının uyğun dəyişikliklərindən danışmışkən, bir zahalıq dövründən də danışmasaq düzgün olmaz. Baxmayaraq ki, əvvəlki verilişlərimizə danışmışıq, yenə də yeri vardır hər zaman toxunmağa. Çünki biz deyirik ki, qadın psixikası hormonlardan asılıdır. Menopauzada o hormon əksikliyinə bağlı müəyyən dəyişikliklər baş verir. Amma zahalıq da bir hormonal yenidən qurmadır. Və zahalıq psixozları, mən ümumi adlandırıram, siz bizim üçün xırdalayarsınız, ciddi bir problemdir. Nəzərə alsaq ki, zahalıq dövrü, ümumiyyətlə hamiləlik, doğuş və zahalıq, buna xas xəstəliklər həm dünya səhiyyə təşkilatlarının, həm dövlətlərin səhiyyə təşkilatlarının bir nömrəli səhiyyə problemi sayılır. O zaman bu da bir problemdir. Biz ginekoloqlar kimi siz psixiatrlar üçün də nəzərdə tutulması gərəkən bir problemdir. Hansı tərəfindən istəsəz biz sizi eşidirik, buyurun. İlkin olaraq ən önəmli məqam çox uzun illər, yəni son 70-60 il öncəyə qədər ümumiyyətlə belə bir düşüncə var idi ki, hamiləliyin olması psixi pozuntuların olmaq ehtimalını azaldı. Sonra əlbəttə ki, üzə çıxdı ki, sübut olundu ki, azaltmır, hətta ciddi şəkildə artırır. Çünki həqiqətən böyük bir dəyişiklik idi. Və üstəlik, ən önəmli məqam nəyə görə doğuş sonrası depressiya və hamiləlik zamanı olan müxtəlif psixi pozuntular, ən geniş yayılmış depressiyadır, belə önəmlidir. Çünki həm ananın, həm də körpənin həyatından bir avası təsir edir. Yəni, iki insan artıq taleyinə təsir edir. Və hər 7-ci qadın dünya üzrə doğuş sonrası depressiyadan əziyyət çəkir. Böyük rəqəmdir. Hədsiz böyük rəqəmdir. Demək ki, hər biri doğuşdan sonra müəyyən bir qısa dönəm bir kədər hissi yaşayır. Yəni, bir 7-10 gün. Hətta bunun o ingilis dilindəki adı blues, işte, kədərli musiqi tipi. Siz bu işin içindəsiz, siz bunları görürsünüz. Amma inanın ki, kənardan baxanda biz həkim olsaq belə, yəqin ki, həkim olmayanlar üçün də bu belə görünür. Sanki övlad sahibi olmaq
ailede bir şenlik, xoşbəxtlik, toy, bayram əhval ruhiyyəsi. Biz nə görürük? Xəstəxanadan çıxarkən qadın güllərlə, çiçəklərlə qarşılanır, şarlarla, musiqilərlə, bahalı avtomobillərlə qarşılanır və evə gedir. Zənn edirsən, sonra şəkillər paylaşılır sosial mediada. Zənn edirsən ki, bu qadın, əlbəttə ki, üzü gülər bir şəkillər paylaşılır. O evdə xoşbəxtlik var. Amma bu, tamam, biz o doğrudan da sevinildiyinə inanırıq. Mən demirəm ki, bunlar yalandır. Amma ki, bir də insan orqanizminin bizdən asılı olmayan tərəfləri var. Yəni, necə ki, məndən asılı olmadan mən bugün bir şiş xəstəliyinə tutula bilərəm, başqa bir somatik xəstəliyə tutula bilərəm, infeksiyon xəstəliyə tutula bilərəm, eyni hal psixiatrik cəhətdən də baş verə bilər. Düzdür, biz çevrə faktorlarından danışdıq, çevrə faktorlarının önəmindən danışdıq. Amma bu o demək deyil ki, biz şarla, musiqi ilə qarşılaşırsa bir zahil qadın, bir uşaq dünyaya gəlibsə, həyatında müəyyən bir mərhələ müsbət mənada adlayıbsa, o demək deyil ki, o psixiatrik xəstəliklərdən sığortalanıb. Sağlıq dövrünün psixozu orqanizmdə baş verən, haradasa bir somatik dəyişikliklərin bir nəticəsidir. Onu önəmsəməmək olmaz. Bu baxımdan nələrə diqqət eləməlidir zaha qadınlar və ətrafındakılar? Bizim psixiatriyanın xüsusilə də məhz doğuş sonrası depressiyanın ən belə deyə, güclü və ən ətrafı izah edən mütəxəssislərdən biri Winnicott. Aha. Gözəl bir tərənnümü var ki, qadın ideal ana olmağa çalışmalı deyil. Bacardığı qədər yaxşı ana olmağa çalışmalıdır. Aha. Bizim toplumlarda hesab olunur ki, qadın uşaq dünyaya gətirirsə, o yaxşı ana olacaq. Mümkün deyil. Çünki yəni, necə, heç kim dünyaya yaxşı var deyən gəlmir və xüsusilə də erkən yaşda da, əgər bu 20-22 yaşdırsa və həyat təcrübəsi yoxdursa, İnstinkt olaraq daha da qorumağa çalışır, amma onun yuxusuz gecəsi var, qadının özündə olan hormona dəyişkənliyi var, xüsusilə də o zahirin dəyişməsi, bədən quruluşunun dəyişməsi qadınlara ciddi bir sıxıntı yaradır, yaxınlar tərəfindən qayğının olmaması və bu hamısı gətirib çıxarılır ki, qadın ciddi şəkildə doğuşdan sonra həmin o sevinç hissini yaşaya bilmir və hətta böyük hissəsində, hansılarda ki, depressiya əmələ gəlir, bir uşağa qarşı soyuğu və hətta agresiya əmələ gəlir və ondan sonra ciddi günahkarlıq hissi olur. Bir epizod xatırladım. Aha. Öz praktikamdan. 4 il içərisində xanım 3 dənə uşaq dünyaya, 3 nəfər uşaq dünyaya gətirib. Və əlbəttə ki, qadın tükənib, yəni fiziki tükənib rəsmən. Və qadını depressiya adından gətiriblər. Depressiya var zətən, amma fiziki əsaslanmış və ayrı yoldaşı 4-cü uşaq istəyir yenə. Yəni, çox fikirləşir ki, bir uşaq daha olsa yaxşı olar. Çox çətin də olsa, eyni zamanda bir ginekolog həmkarın kömək ilə, ən yaxında oranda, ayrıya bunun sxemi başa salındı ki, yəni bu mümkün deyil, yəni bunun fəsadı belə olacaq, pauza verin. Elə belədən uşağı arası məsafənin 3 il olması məsələyət görünmür ki, qadın toparlansın həm fiziki, həm psixi. Eyni sxemi abortlarından da demək olar, düzdür, mövzumuzdan biraz kənardır. Bir neçə dəfə olub ki, xanım yaxınlaşır, o ehtimalları nəzərə alırsan, risk faktorları tapa bilmirsən depressiyanın üzə çıxması üçün. Amma sonradan aydın olur ki, qısa müddət ərzində bir neçə abort olub. Hətta bir yanıma gələn xatırladığım xanım var idi ki, səhv etməsi 5 il ərzində 19-18 abort olub. Yəni, əlbəttə ki, belə bir faktorun olması istənən halda həm fizioloji, həm psixoloq ciddi halı gətirib çıxardacaq. Ümumiyyətlə, mən psixiatr dostlarımla söhbət edərkən, verilişdə də, müsahibələrdə də danışarkən həmişə gəldiyim qənaət bu olur və tamaşaçılara da o mesajı ötürməyə çalışıram ki, biz bu danışdığımız hallar, yəni fizioloji hallardır. Yeniyetməlik, menstruasiya öncəsi, menopauza, klimaks sonrası dövr və zahılıq dövrü. Və bu hallarda bir tərəfdən fizioloji hal olduğuna görə, digər tərəfdən də psixiatrik durumların əlamətləri bir məişət problemləri ilə oxşar olduğuna görə, biz psixiatra müraciət edilməsi gərəkən halları önəmsəmirik, ignor edirik. Günlük əhval-ruhiyyə pozğunluğu kimi qəbul edirik. O cizgini, o incə cizgini ki, hansı halda bu doğrudan da günlük əhval-ruhiyyə pozğunluğudur, hansı halda ki, psixiatrik xəstəliyin bir əlamətidir,
onu öyrənməyə çalışıram həmişə özüm üçün və o mesajı da tamaşaçılara ötürməyə çalışıram. O, bu baxımdan məncə çox faydalı oldu bu söhbətimiz. Sonda bir iki cümlə ilə yenə qeyd eləyəcəyiniz, mövzunun yekunu olaraq deyə biləcəyiniz bu baxımdan bu səbəbdə fikriniz varsa buyurun. Psixososial faktorlar çox dəyişkəndir. Yəni bir gün ərzində dəyişə bilər və ona müdaxilə etmək biraz daha uzun zaman alır və ailənin və yaxınların böyük rolu vardır burada. Yəni bu sahəyə biraz çətindir müdaxilə etmək, zaman alır. Amma sırf bioloji faktorlar deyək, xüsusilə qadın sağlamlığı faktorunda, yəni davamlı mütəxəssis müşahidəsi, məsələn, qinekoloq öz sahəsi üzrə, endokrinoloq, istənilən sahə müşahidəsi və sıxıntıların vaxtında aşkarlanması istənilən halda irəlidə psixi pozuntu ehtimalını azaldır. Ona görə də ən yaxşı tip profilaktik tipdir, yəni qabağın alınmasıdır. Gözləməyək ki, pozuntu əmələ gəlsin, ya fiziki, ya psixi həkimə müraciət edək. Ona görə də çalışın ki, ehtiyatı tutasız, yəni bir addım daha öncə müraciət edin. Çox təşəkkür edirəm, doktor. Bu mesajı da diqqətə alaq. Təşəkkür edirik. Mən təşəkkür edirəm. Bu maraqlı söhbətə görə. Xatırladım ki, bugünkü qonağımız psixiatr doktor Əziz Mustafayev idi. Sabah yenə Qadın Məsləhətxanasında Medical Media'nın efirində, daha doğrusu Instagram, Facebook və YouTube kanalında canlı yayında sizinlə birlikdə olacaq. Saat 16:00-da YouTube kanalımıza abunə olmağı da unutmayın. Bugünlük isə bu qədər. Sağ olun, sağlıqla qalın.